Ну, когда я его увидел, это, это все, да. Ermənlər döyüşü bacarmırlar. Onların atıb qaçdıqları müdafiə sistemlərini görəndə buna bir də həmin oldu. Ermənlər kiminsə dəstəyi olmadan heç vaxt müharibə apara bilməyiblər. Ona görə də döyüş meydanında Azərbaycanlarla tək bətək qalanda arxalarına baxmadan qaçdılar. Biz isə Ağdam şəhərində olduq. Oradakı dağıntılar məndə çox pis təəssüratlar yaratdı. Onlar məsciddə inək, donuz saxlayıblar. Xristianlar heç vaxt bunu etməzlər. Ermənlərin dini, imanı da yoxdur. Qonşusunun ərazisini iddia edən yüzmillərlə insanı yurdundan dədər insanların ermənləri Allahcəzalandırdı və Azərbaycan torpaqlarını işğaldan azad etdi. Mən inanıram ki, Azərbaycan dövlətinin iqtisadi gücü qısa müddətdə bu ərazilərdə şəhərləri, kəndləri bərpa etmə imkan verəcək. Mən bir daha Azərbaycan xalqını böyük qələbə münasibəti ilə təbrik edirəm. Düşünürəm ki, Gürcüstan və Azərbaycan beynəlxalq müstəvidə azadlıq və müstəqilliklərin qorunması üçün birlikdə mübarizə aparacaqlar. Həraddiq zəmir. No, сегодня Азербайджан вернул эти территории.